Salam hörmətli AX qrupun dəyərli izləyiciləri, bugün sizlərə Balakən rayonunun Qullar kəndində olan gözəl bir torpaq sahəmizi təqdim edəcək. Qeyd edim ki, torpaq sahəmiz Balakən rayon Qullar kəndində, yəni Tras yoldan cəmi 700-800 metr bir məsafədə yerləşir. Gördüyünüz bu torpaq sahəsidir, ümumi sahəsi 10 sotdur, yəni torpaq sahəmizi ikiyə bölərək də ala bilərsiniz. İndi sizlərə hər bir tərəfini təqdim edəcəm. Deməli, suyu, qazı, işığı tam qazı tərəfindən keçir. Bu barədə əlavə heç bir çətinliyiniz olmayacaqdır. 10 sot qeyd etdiyim kimi ümumi sahəyə malikdir. 2 nəfər bölərək 5 minimum 5 sot olmaqla torpaq sahəmizi ala bilərsiniz. Deməli, gördüyünüz kimi hər bir tərəflərdə qonşuluqlarla əhatə olunmuşdur. Bu ərazilər, yəni təzə kənd adlandırılan bir ərazilərdir dostlar. Kupçalıdır. Bütün sənədlər əldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən əmlakı alaraq gün ərzində adınıza keçirə bilərsiniz. Kupçada da təyinatı həyət yanı sahədir. Deməli dostlar, qeyd etdiyim kimi 10 sot, yəni torpaq sahəmizin qarşı tərəfi, yola düşən hissəsi kifayət qədər, deməli, eninə malikdir. Gördüyünüz kimi bu ərazilərdə 10 sot, yəni tam daxilində ümumi sahəyə malikdir. Deməli, əgər sizdə də əmlakın alışında və satışında hər hansı bir çətinlik yaranıbsa, AX qrup daşınmaz əmlaka müraciət edə bilərsiniz dostlar. Şirkətimiz vasitəsilə axtardığınız əmlakı tez bir zamanda tapa bilərsiniz və yaxud da satmaq istədiyiniz hər hansı bir əmlak varsa bizim vasitəmizlə tez bir zamanda sata bilərsiniz. Çünki bizim auditoriyamız çox böyükdür. Yəni videolar, video çəkilişi olunaraq təqdimatlı şəkildə həm Azərbaycanın daxili və Azərbaycan xarici, Rusiya Federasiyasında və digər xarici ölkələrdə təqdimatlı şəkildə video görüntüləriniz göstərilərək əmlakınızın tez bir zamanda satılmasına nail olunacaqdır. Deməli dostlar, əmlakınızı AX qrup şirkətinə etibar edə bilərsiniz. Deməli, torpaq haqqında bütün məlumatları sizlərə verdim. Qeyd etdiyim kimi su, qaz, işıq, yəni bu ərazilərdə hər biri vardır. Gördüyünüz kimi qonşuluqlarda hər bir tərəfdə işıq xəttləri, qaz xəttləri və tam yaxınlıqda artizan vardır. Dostlar, cəmi 100-150 metr bir məsafədə sizlərə təqdim edəcəm. Artizan quyusu vardır. Həmən quyudan da su xəttlərini çəkə bilərsiniz. Qeyd etdiyim kimi kupçalı sənədli bütün sənədlər də əldədir. Yəni təyinatı da həyət yanı sahədir. Torpağı aldıqdan sonra, alğı satqı olunduqdan sonra həmən tikintisinə başlaya bilərsiniz. Künc tərəfdə yerləşir. Qeyd etdiyim kimi iki tərəfli yoldur dostlar. Həm belə deyim, Qullar kəndindən və Qullar trassından gələn yoldur. Gördüyünüz kimi əlavə olaraq daxilə tupika girən yoldur. İki tərəfli yola malikdir. Deməli, qiymət bir sotu 750 manata təklif olunur. Qiymət sondur. Qiymətdə əlavə olaraq heç bir endirim olmayacaqdır. Çünki bu ərazilər təzə kənd adlandırılan bir ərazilərdir dostlar. Gördüyünüz kimi hər bir tərəfdə yeni evlər inşa edilmişdir. Bu evlər hər biri yeni evlərdir dostlar. Yəni köhnə ev bu ərazilərdə yoxdur. Kanalımıza abunə olun. Qeyd etdiyim kimi hər hansı bir əmlakın çətinliyi olarsa AX qrup daşınmaz əmlak, yəni AX qrup evinci şirkətinə müraciət edə bilərsiniz dostlar. Bütün məlumatları sizlərə verdim. Gözəl bir yerdə Balakən rayonunun Qullar kəndində. Gördüyünüz kimi həm ekoloji cəhətdən təmiz bir ərazidir, təmiz havası olan bir ərazidir dostlar. Tam yaxınlıqda Balakən dağları vardır gördüyünüz kimi. Yəni sərfəli yerdə sərfəli qiymətə 750 manata bir sotu olmaqla 10 sot. Yəni torpaq sahəmizi 5, bir nəfər 5, bir nəfər də 5 sot olmaqla 2-yə bölərək də ala bilərsiniz. Sağ olun, hər birinizin diqqətinizə görə minnətdarıq. Bizim YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. Ofisimiz də Balakən rayonunda yerləşən Balakən rayonu Rafiq Səmədov küçəsi 77-də yerləşir. Buyurub ofisimizə də gələ bilərsiniz. Sağ olun, təşəkkür edirəm hər birinizə.